Günorta saatlerinden hazırlık işlerine başlanır, lazımi konstruksiyalar yığılır ve akşam filmlerin nümayişine start verilir. Filmler xüsusi kürə şəkilli çadırlarda nümayiş olunur. Bu zaman filmden alınan effekt, ənənəvi kinoteatrda gösterilen filmlerden heç neyle fərqlənmir. Söhbət bilişler ve elm aləminə virtual səyahat layihəsindən gedir. Layihə çərçivəsində səyyar kinoteatrlar Respublikanın 30'a yaxın bölgəsində vətəndaşların qonağı olacaq. Səyyar mobil kinoteatrların bu dəfəki ünvanı Oğuz rayonu oldu. Oğuz rayonunun mərkəz hissəsində qurulan bu obyektlərin hansı məqsəd üçün istifadə olunması yəqin ki ilk baxışda sizdə belə bir sual yaratdı. Nəzərinizə çatdıraq ki, bu obyektlər Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin dəstəyi ilə həyata keçirilən mobil kinoteatrlardır. Belə ki, kinoteatrların ənənəvi kinoteatrlardan fərqi ondan ibarətdir ki, məhz bu kürə şəkilli hər iki obyekt səyyardır və onlar daşına bilirlər. Burada insanların ayüstə vaxtını səmərəli təşkil etmək məqsədi ilə müxtəlif mövzularda film nümayiş etdirilir. Atmosfera 360 sferik kinoteatrlarda əsasən iki film nümayiş olunur. Hər iki film əyləncəli və maarifləndirici mövzudadır. Gün ərzində səyyar kinoteatrın qurulduğu regionda filmlər 5-6 seansla göstərilir. Filmlər Azərbaycan dilində və pulsuz nümayiş olunur. Əsasən tamaşaçılara nümayiş olunan filmlər tilsimlənmiş rif və kainatın sahibləri filmləridir, maarifləndirici filmlərdir. Burada tilsimlənmiş rif filmində tamaşaçılar əsasən okeanın dərinliklərinə girir və orada canlı aləmi müşahidə edir və orada baş verən bütün prosesləri izləyə bilirlər və bu və layihənin dən də gördüyünüz kimi bu bütün demək olar ki tamaşaçılara və rayonda yaşayan gənclər üçün nəzərdə tutulub. Gənclərin yay istirahətlərinin təşkil olunmasında, asudə vaxtlarının səmələri təşkilində və biliklərin əldə olunmasında Gənclər İdman Nazirliyinin həyata keçirdiyi növbəti layihələrdən biridir. Filmlərin nümayişini aparan Ukraynalı mütəxəssislər deyir ki, bu kinoteatrların üstünlüyü filmlərin 360 dərəcəli tabana salınaraq göstərilməsidir. Bu da filmi izləyən tamaşaçını hər tərəfdən görüntü ilə əhatə edir. Специальная проекция выдает изображение на весь экран. Xüsusi sistemle filmin bütün görüntüsü ekrana gelir. Görüntüde olan unikal efekt insanı baktığı filmdeki yerde hissetmeye şərait yaradır. Deyim size belə kinoteatrların Avropada belə analogu yoxdur. Mən keyfiyyatı nəzərdə tuturam. Biz de bu kinoteatrları Azerbaycan'a getirdik. Görürük bu sizin bölgelerde uşaqların büyük marağına səbəb olur. Mobil kinoteatrlar uşaqlarla yanaşı belə film izləməklə unikal efekti hiss edən böyüklərin də marağına səbəb oldu. Qəşəng. Ən çox bax xoşuna gələn, orada sənin marağına səbəb olan nə idi? Belə bir şey olmuşdu mu Oğuzda? Yox, olmamışdı. Çox gözəl. Çox sağ olun ki, belə bir yəni layihə deyətdə qruplar. Aha. Çox gözəl hər şey. Maraqlı idi. Gəmilər, peyzaj var idi. Maraqlı idi. Belə bir şey olmuşdu mu Oğuzda? Yox. Birinci dəfə görürəm. Maraqlıydı. Mən ən çox burada xoşuma gəldi ki, belə kinoteatr hazırlayıblar. Bura orada ən çox xoşuma gəldi planetdən, daşlardan və salamla bundan xoşum gəldi. Çox qəşəngdir. Çox şadır ki, Oğuzda belə diqqət ayrılırlar. Yəni biz də biliklərimizi artırdıq. Təbiət barəsində həm heyvanat, həm kainat haqqında biliklərimizi artırdıq. Gələcək barəsində yəni düşünməyə vardır elədi bizi ki, hər hansı bir səhvləri etməyə, şeylər etməyə barəsində düşünməyə vardır elədi. Qeyd edək ki, bu günədək mobil kinoteatrlar 15 bölgədə vətəndaşların qonaq olub. Filmləri isə ümumilikdə 15 minə yaxın tamaşaçı izləyib. Əhməd Məmmədov, Elvin Hacəliyev, Yurt Xəbər.